avtobus dayanacaqlarında yolların mütəmadi olaraq göstərməsini lazımlı bilən monitorların işləməməsi və yaxud da həmin sxemləri düzgün göstərməməsi sərnişinləri narahat edən əsas məsələlərdən biridir. Nəqliyyatın intellektual idarə etmə mərkəzi dayanacaqlardakı monitorların vaxtaşırı nasaz vəziyyətdə olmasına aydınlıq gətirib və məlum olub ki, heç demə həmin monitorların düzgün göstərməməsinə səbəb məhz avtobus sürücülərinin həmin monitorlara müdaxilə etməsidir. Avtobusda yerləşdirilən bort avadanlığına sürücü tərəfindən müdaxilə olunubdur. Avadanlıq sındırılıbsa artıq digər ondan sonraki növbəti avtobusun gəlmə vaxtı haqqında ekranda məlumat göstərilir. Vətəndaş da bir qədər çaşqınlıq yaranır ki, bu avtobusun yox digər avtobusun gəlmə vaxtı göstərildi. Yəni, avadanlığa müdaxilə olunmazsa və avtobus sürücüləri avadanlıqda göstərilmiş vaxtda dəqiq intervalla hərəkət edərlərsə, hərəkət istiqamətlərini dəyişməzlərsə, o zaman hər iki monitorda da bort avadanlığında da vəziyyət qaydasında olacaq.